Ənənəvi olaraq şəhid ailələri Nazirlər Kabineti önündə aksiya keçiriblər. Artıq neçə həftədir ki, şikayətlərinə baxılmayan və yerinə yetirilməyən vədlərdən bezən etirazçılar onlara verilməli olan qan pulunu tələb edirlər. Daha öncə də Milli Məclis və Prezident Administrasiyası önündə etiraz edən şəhid ailələri məsələnin təcili araşdırılmasını və Prezidentin fərmanının qeyri-şərtsiz yerinə yetirilməsini istəyirlər. Aksiya iştirakçıları son nəticə əldə olunana qədər aksiyalarını davam etdirəcəklərini bildirdilər. Niyə gəlmədin? Gəl mən yaxın qapıdan keçək. Sən qəbula sal. Qəbula sal. Şəhid ailələri qəbula gəlir, bizi qəbul edir. Bir nəfəri qəbul eləsin, üç nəfəri qəbul eləsin. Biz oğru deyilik, biz parti görürük, biz quldur görürük. Mənim işimi araşdırsınlar, mən bunu istəyirəm. Sənin səsin. Yeter oldu.